Binəqədi rayonunda sürücünün avtoxuliqanlıq etməsi görüntüləri sosial şəbəkələrdə yayılmışdı. Ravon markalı avtomobili idarə edən sürücü polisin saxla əmrinə belə məhəl qoymamışdı. Hətta bu azmış kimi avtomobili dövlət nömrə nişansız da idarə etmişdi. Həmin sürücü artıq polis əməkdaşları tərəfindən saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə həmin nəqliyyat vasitəsini 33 yaşlı Zahir Zalov dövlət qeydiyyat nişanı olmadan idarə etdiyinə, Binəqədi qəsəbəsində avtoxuliqanlıq hərəkətlərinə, digər avtomobillərə maddi ziyan vurduğuna görə ona saxla işarəsi verilib. Sürət həddini aşaraq təhlükəli manevrlər edən sürücü yol polisinin dəfələrlə saxla işarəsi verməsinə məhəl qoymayaraq hərəkətlərini davam etdirib. Keçirilən müvafiq tədbirlərlə ərazidə süni sıxlıq yaradılaraq nəqliyyat vasitəsi saxlanılıb. Sürücü barəsində müvafiq araşdırmalar aparılmaqla onun barəsində inzibati xətalar məcəlləsinin 511, 535-ci maddələri ilə inzibati xəta haqqında protokollar tərtib edilib. Sürücü barəsində toplanan materiallar rayon məhkəməsinə göndərilib. Binəqədi rayon məhkəməsinin qərarı ilə Zahir Zalov bir il sürücülük hüququndan məhrum edilməklə barəsində 30 gün müddətinə həbs inzibati tənbih növü tətbiq edilib.